Azərbaycanlı şəxsiyyətinə salam. 8 mart Qadınlar günü. Standart səslənir və bir qayda olaraq bu gün bizim əsas sözün əsl mənasında döyüş tapşırığımız xanımlara hədiyyə almaq, onları təbrik etmək idi. Amma başqa bir məqam da var. Üşorasındadır ki, məhz bu gün ərzində qadınların özlərinin həyat tərzinə də nəzər salmaq lazımdır. Etiraf eləmək lazımdır ki, biz elə gənc qızları tanıyırıq ki, onların əsas məqsədi ələ getməkdir. Bu pis deyil. Normal, adi həyatın tələb elədiyi qaralardan biridir. Amma sizcə bu həm də o demək deyilmişi xanım, ələ getməklə onun üzərinə düşən həyat tapşırıqlarını bir başqasının çiyinə qoymaq istəyir. Sanki özünü məsuliyyətdən kənara çəkir. Mübahisəli səslənə bilər, amma müəyyən cücərliklər də var. Və bütün bu istiqamətdə Fazil Mustafa'nın Fəzoqda çox maraqlı bir yazısı var və həmin o yazıda diqqətimi məqaləni bir cümlədə xüsusi ilə cəlb elədi və o, o cümləni də başa düşməyə çalışıram. Hələ də qadınlara yetərincə savadlılıq yetişdirməyə imkan tanıyan təhsil şəbəkəsi qura bilməmişik. Təhsil ətraf eləmək lazımsın çox vacib məqamdır. Millət şəhri Fazil Mustafa buyur real intervyudadır və Fazil bəy bu istiqamətdə danışa bilərik. Fazil bəy hər vaxtınız xeyir. Albatta, xeyir. Məqaləni oxumuşam və düzdür, diqqətəm çəkən məqamlar çoxdur, amma mən bilirəm sizin təhsil olan münasibəti və məhz təhsil nöqteyi nəzərindən elə başlamaq istəyərdim. İlk olaraq demək olar ki, universitetlərimiz var, xanımlarımız oxuyur, təhsil alırlar, irəli gedənləri də var, amma məhz savadlılığı yetişdirməyə imkan tanıyan təhsil şəbəkəsi və bunu başa düşmək lazımdır. Bu birinci istəyirəm. növbədə bizdə bu gün 8 mart, həqiqətən də xanımların bayramı olaraq insanlar tərəfindən ə, bu qeyd olunur və biz də bütün xanımlarımızı təbrik edirik. Amma bununla yanaşı 8 martın mahiyyətinə də bir dönüş etməyimiz lazımdır. 8 martəsində qadınların ə, bayram olaraq qeyd edilməsi üçün düşünülməyibdi. Hüquq olaraq ə, qadın probleminə ə, bir daha insanların ciddi yanaşması üçün çağırış günü kimi qeyd olunur. Yəni ola bilsin ki, insanlar bunu bayram kimi təqdim edirlər, amma qadınların özü ə, öz hüquqlarının həyata keçməsi, reallaşdırılması, hüquq azadlıqlarının tanınması baxımında bu gündən razıdırlar mı? Bu sual əslində cəmiyyətdə verilməlidir. Mənim fikrimcə, ə, Azərbaycanda təbii ki, ə, obraz olaraq uğurlu qadın obrazları var, cəmiyyət həyatında ictimai dəyərə təsiri olan, orada cəmiyyətin inkişafında rol alan xeyli qadınlarımız var. Bunlar Ə, ayrı ayrı obrazlardır. Bu gün həm də Azərbaycan bu nöqteyi nəzərdən çox irəlilədir. Başqa şərq ölkələri ilə müqayisədə bu ölkənin birinci vitse prezidenti Mehriban xanım ölkənin ictimai-siyasi həyatında ən aktiv iştirak edən şəxsiyyətlərdən biridir və bu Azərbaycanın əslində bir siması olaraq çox müsbət bir ə, modern simasını göstərən amildir. Azərbaycan parlamentinin sədrinin ziyalı bir xanım Hı. olması özü bir müsbət bir tendensiyadır. Azərbaycanda müəyyən nazirliklərdə, müəyyən deyək ki, ə, universitet mühitində qadın alimlərin və başqa sahədən olan insanların olması sevindirici haldır. Amma bu ayrı-ayrı obrazlar hələ cəmiyyətdə bütövlükdə qadının bir hüquq müstəvisində problemin həll olması mənasına gəlmir. Biz qadına daha çox vəzifə yükləmişik. Qadın da çox vaxt bu vəzifə və borcu götürübdü. İstər ana kimi olsun, ömrü boyu özünün problemindən daha çox övladın problemi üzərində həyatını quran bir ana obrazları var. Pambıq tarlasında, üzüm sahələrində, müxtəlif deyək ki, sağıcı və başqa peşələrdə olan qadınlarımızın əslında ola bilsin ki, fəxr elədiyimiz müəyyən titullar, adlar olub, amma onların bir həyat yaşamı bir istirab və əzabdan daha çox ibarət olub. Və qadının Azərbaycan cəmiyyətində hüquqsuz vəziyyətə düşməsi birinci növbədə İslam adı ilə bizə sırılan təqdim olunan din anlayışından doğub. İslamın özündən yox, Hı -hı. İslamın özündə qadının döyülməsi yoxdur. İslamın özündə qadının şahidliyi ilə bağlı yalandan 2-1 qadının ə demək iki qadının şahidliyi, bir kişinin şahidliyinə bərabərdir. Halbuki bu situasiyaya görə məyənn olunur. Məsələn, qazın, qadının özəl məsələlərlə bağlı kişilərin şahidliyi qəbul olunmur. Elə-elə epizodlar var ki, orada qadının hansısa bir unutقانlığını nəzərə alaraq konkret o peşədə iştirak etmədiyinə görə ondan ikinci qadının şahidliyi tələb olunur yahudda qadının 9 yaşında ərə verilməsi deyə belə bir ənənə İslamda heç bir tələb olaraq qoyulmayıb və praktikada da bu olmayıb. Yalandan bunu İslam peyğəmbəri ilə əlaqələndiriblər. Tamamilə sonra yetkinlik yaşımdan sonra bu evliliği, izdivac baş tutubdur. Qadının bütövlükdə təhsil alması, cəmiyyəti idarə etməsi deyilən bir qadağa yoxdur, amma Şərq dünyasında bunun nümunələrinə çox az rast gəlirik. Eyni zamanda bizim həm də milli kimlik və mental düşüncamızda da bu problemdir. Şifa xalq ədəbiyyatında qadın ancaq bir oğurlanan obrazdadır. Koroğlu dastanında oğurlayırlar qadını, dəli kürd oğurlayırlar, qarşı mal alan oğurlayırlar, olmasın, bolsun oğurlayırlar. Könüllü bəzən, bəzən könülsüz, amma qadın obrazının əlində biz 20-ci əsrin avvallarındakı bütün ədəbiyyat nümunələrimizdə kitab görmürük. Kitabı ha. harda görürük? Nərman Nərmanovun Bahadır və sonrasında. Və görür ki, Bahadır görür ki, sona kitab oxuyur. Amma sona çimdə məlum olur sona ermənidir. Demə erməni qadınının gəldiyi bir mərtəbə irəlinə Azərbaycan qadını bir mərtəbə demək geridən başlayırsa, biz ona görə müəyyən məqamlarda məğlubiyyətimizi də məs qadın faktoru ilə bağlaya bilərik və bunun da mən orada bir diqqət eləyirsə qeyd etmişəm ki, Azərbaycanda qadın intibaha qadının ictimai dəyərinin müəyyən olunduğu tarix Zeynalabddin Tağevin qız məktəbinin hə. məzun günündən başlayır, buraxılış günündən başlayır. Yəni orada artıq Azərbaycanda qadın dəyərdir. Ona görə ki, o qadın təhsildir. Qadının, bilirsiniz, təhsil məsələsində bizdə bir yanlış bir anlayış var. İndiyə qədər pambığını satan, üzümünü satan istəyirdi ki, qızını oxutsun. Amma bu oxutmaq təhsil alma məqsədi ilə çox şey etmirdi. Təbii ki, ziyalı ailələr vardı, ata-ana istəyirdi qızlar oxusun. Amma bir çoxu cehizə diplom əlavə etmək üçün bunu oxudurdu. Və bu oxumaq da gələcəkdə hansısa bir sahədə elin və başqa sahədə irəllənmək üçün nəzərdə tutulmurdu və bu qadınların da müəyyən təhsilin, müəyyən pilləsindən sonra yolu bağlanırdı, da artıq davam etmirdi və yaxşı ki Sovet hökuməti dövründə müəyyən dərəcədə o mental tabuları ortadan qaldırıb bunu məcbur elədilər. Ailələrə, kişilərə, müəyyən dərəcə qadını sıxışdıranlara müəyyən bir e, tə, məhdudiyyətlər vardı, amma bütövlükdə biz problemi çözə bilmədik və müstəqillik dövründə biz qadınla bağlı e, ancaq kvota barədə düşünməyə başladıq. Amma biz təhsil şəbəkəsini e, təhsildən kənarda qalan Bir qadın belə olmasın prinsipi üzrə qurmadıq. Budu mənim əsas irad bildirdiyim ki Yüzlərlə, minlərlə belə ki, Azərbaycan qadınlarının xeyil hissəsi təhsil alma, lazımi səviyyədə təhsil alma imkanına malik deyil. Təhsil, tərbiyə bu insanın ailə və fərdi xüsusiyyətləri ilə bağlıdır. Buna çox vaxt müdaxilə etmək imkanı dölmür. Amma cəmiyyətdə istəyiriksə ki, qadın müəyyən bir ə, dəyərli bir varlığa çevrilsin və özü özünə birinci dəyər verməsi üçün özünə güvənməlidir. Güvənmə nə ilə ola bilər? Güvənmə təhsillə ola bilər, savatla ola bilər, bilici ilə ola bilər. Bunu qazaq andasa qadın artıq o hansı sferada olur olsun öz şəxsiyyətinə hörmət etdirməyi bacaracaqdır. Qadınlar öz şəxsiyyətinə hörmət etdirməyi bacarmadığına görə məzlum, əzilmiş, kölə durumunda qalmağa məhkum olurlar. Budur problemin kökü. Ona görə də təhsil şəbəkəsinin qurulması vacibdir. Bunun da yollarını biz dəfələrlə indi də e, çıxışımızın ardında qeyd edəcəyik. Qadın özünə hörmət qoydurmağı bacarmalıdır. Standart Azərbaycan ssenarisini götürürəm və qadının özünə hörm hörmət qoydurmaq istəyini elə ailənin özü, ailədəki kişiler bir inqilab kimi qəbul edib, həmin o gənc qızın xanımın özünə ümumiyyətlə az qala belə həyatda mərhum etmə məsələsi gətirib çıxara bilməzlər. Çünki konkret olaraq elə fərdlər də var ki, onlar xanımı yalnız və yalnız evin pəncələsinə qədər azadlığı olan bir şəxs kimi qəbul eləyirlər. Baxın, hələ 21-ci əsrdə bizdə erkən nikahlar bir ciddi problem olaraq qalmaqdadır. Niyə erkən nikah? Çünki ə, təhsil davamlı olmayanda ə, insan bir yerdən sonra nə etməlidir? Ə, qız uşağından deməcənlə qutarmaq barədə düşünür valideyn. Su ilə də cahil valideyn olanda hmm ə onun üçün əsas meyar odur ki, problemləri bir-bir öz üzərindən atsın. Amma əslində dünya görüşü inşaf eləmiş valideynlər, eee, gələcəkdə o problem yaşamaması üçün övladına səbirli şəkildə onun ardıcıl təhsil alması üçün bütün imkanları, bütün fədakarlıqları edirlər. Amma bir qism valideynlərin buna imkanı çatmır. Ona görə də dövlət siyasəti bu istiqamətdə qadına yönəlik daha həssas və daha çevik olmalıdır. Təhsildən kənar bir zə qadın belə saxlanmamalı. Çünki bu sabah ailədə övlad böyüdən anadır. O hazırlıqlı olanda övlad hazırlıqlı olur. Biz bu dünyada Nobel mükafatı laureatları, bilim adamları, riyaziçilər, yəhudilər içindən ona görə çıxır ki, yəhudi qadını kifayət qədər savatlı, hazırlıqlı olur evdə hazırlaya bilir uşaqlarını. İndi məsələn bu günləri biz ə, ə, musiqi təhsili verdiyimiz, müəyyən dərəcədə idman infrastrukturuna cəlb elədiyimiz qadınların sayı çox azdır. Məsələn, infan, idman infrastrukturu həm də sağlamlıq deməkdir. Hə. Sağlamlıqla yuyuyan, qaçan, e, deyək ki, idman sahələrində nə qədər qadın görürsüz? Nə qədər idman sferasında qadın görürsüz? Futbol komandası yaradırıq, e, həndbol komandası yaradırıq. Yarısı rusdur, yarısı başqa millətdir. Legioner başqa yerdən transfer, hə. legioner gətiririk. Halbuki biz sağlamlıqdır da. Yəni bu sağlamlığı o bir kiminsə bir cəmiyyətdə bir ayıb kimi baxlanda bu çətin olur. Azərbaycanda e, yaxşı ki, müəyyən teatr sferası səndəçi nos və arasında heyli ə, ə, aktrisalarımız, sənət adamlarımız yetişdilər. Amma bütövlükdə ə, onların da müəyyən dərəcədə cəmiyyətin o mental tabuları ə inşaf etməsinə imkan vermədi. Məsələn, Azərbaycanın müəyyən bir hüdudlarından kənara çıxan qadın yazar ə, demək problemi var. Mm -hmm. Var, ki, yaxşı ki, son vaxtlar qadın yazarlarımız var, sevinirsən ki, həm azı nəsrdə, şeirdə bu, bu yolu davam etdirən mm -hmm. insanlarımız var. Amma bütövlükdə bunu bir cəmiyyətin dirçəlişi dir kimi baxmaq lazımdır. Fərdi obrazlar var. Mən dedim Mehriban xanımın yeah. nümunəsi, başqa xanımların nümunəsində var cəfalı cəmiyyət həyatına təsir göstərən Azərbaycan qadının müasir obrazını təqdim edən var. Amma bu kütləvi şəkildə axı bölgələrdə, rayonlarda elə əllərinə baxanda qadınların o ə, o əzabı necə çəkdiklərini görürsən, üz qırışlarına hə. baxanda görürsən ki, bu qadınlar ə, tutaq ki, sabah ə, bir normal demək tip xidməti də ala bilmirlər bir çox hallarda. Normal deyək ki, yaşam şərtləri yoxdur. Kiminsə övladı zənginləşəndə öz valideynini uzaqbaşı xəstəxanada müalicə elətdirə bilər. Onun ən böyük mutluluğu, xoşbəxtliyi deyək ki, imkanlı oğlunun onun üçün yaratdığı hansısa bir istirahət şəraitidir. Amma bu onun arzularının Onun həyatda bir şəxsiyyət olaraq formalaşmasının müəyyən dərəcədə hüdudları qapalı olduğuna görə ə, qadını biz ə, dirçəldə bilmirik cəmiyyətdə. O qadınla yüksələn cəmiyyət anlayışı var. O Hüseyn Cabidin, hə. o ideal baxdığı Cəfər Cabbarlının anlayışı biz bu cəmiyyəti hələ gətirə bilmirik. Və müasir dövrdə də ə, belə o qədər cəhalətin daşıyıcısı, avangarda olan kütlələrinin də böyük çoxluğu qadınlardır. Bunları təhsilsiz olanda harac edillər? Hacı xanımlığa, Palçı xanımlığa, Yuxudəliv deyək ki, bu sferalara gedirlər ki, orada Akhundovun personajlarının 21-ci əsrdə fərqli formada ə, dirçəlişini göstərilirlər. Amma halbuki biz ə, deyək ki, hansı xanımların dirçəlişini görməliyik? Həsənbəy Zərdabevin xanımı Pəri xanım, Sovçubashovun xanımı idi. Ki, İsmail bə Qaspiralının xanımı Nəşib bə Yusəfəlinin xanımı idi. Bunlar hamısı dövrün ziyalı bir elitası idi və bu yükü daşıya bilir dedilər. Məleyka xanım, Üzeyir bəyən xanım. Yəni o baxımdan götürmək istədiyim, gətirmək istədiyim misal odur ki, biz bu problemi çözməsək, Azərbaycan cəmiyyətinin həm mədəni səviyyəsini lazımı o arjladığımız bir istiqamətə qaldıra bilməyəcəyik. Həm də ki, süyni sürətdə hüquq demək bu saxtakarlığı daha çox hüquq bir oyunbazlıq eləyəcək. Cins bərabərliyi haqqında qanun qəbul eləyəcək. O hüquq bərabərliyini həyatda görməyəcək. Və deyək ki, müəyyən maddələr salacaq cinayət məcəlləsinə, Hı -hı. amma yenə də o qız qaçdan qaçılacaq. Deyək ki, qadın alveriyinə məşğul olacaq. Başqa deyək ki, qadını aşağılayıcı problemlər qalacaqdır. Odur problemin kökü ona görə də mən də hesab edirəm, hətta biz sərtləşdirməliyik ki, qadını təhsildən kənarda saxlayan valideynlərə cinayət demək məsuliyyətinə cəlb olunmasına qədər sərt tədbirlər görməli ki, hər kəs heç olmasa könüllü düşüncə, dünya görüşdə bunu etmirsə, heç olmasa qanunun qorxusundan bunu etməyə məcbur olsun. Deməli, düzmən bölmək istəməzəm amma hər halda məs qadında, o qadın cinsinə aid olan o problemləri həll etmək üçün əsinə qalsa kişilərin özlərini daha çox Sözün yaxşı məna, mənası da silkirə həmkə lazımdır ki, məs qadınlarla bağlı problemlər bəlkə də öz özünü aradan qaldıxa bilər. Kişilərin təhsili, kişilərin cahillikdən uzaq düşməsi, kişilərin həyat tərzinin dəyişməsi, onların dünya görüşünün ən uşqar kənddən şəhərə qədər hamısının dünya görüşünün dəyişməsi. Onda belə çıxır yəni kişilərdən başlamaq lazım. Yox, təbii ki, burada kişilərin ümumiyyətlə bu problemə yanaşması problemin həllində çox önəmli rol. Amma çilərin də dəyişməsi qadından asılıdır. Yəni çox vaxt bizim cəmiyyətimizdə qadınları bu qaranlığa gömən, qadınların hüquqlarını tapdalayan hamısının arxasında bir kişi obrazı durur. Hı. Qadınları aldadan qadınlara ə, xəyanət eləyən bütün bunların hamısının arxasında bir kişi obrazları var. Yəni bu obraz da dəyişməlidir, bu baxış dəyişməlidir. Bu baxış həm də bilirsiz bir ailə sütununun qorunması baxımından ə, bərabər məsuliyyət olmalıdır. Sanki ailənin namusu, şərəfi qadınla bağlı bir amildir. Amma bütövlükdə hmm. hammı ilə bağlı olmalıdır, kişi ilə də bağlı olmalıdır və hammı ortaq məsuliyyəti daşımalıdır. Kişiyə qoyulan, ə, qadına qoyulan əxlaq qaydaları kişiyə də əmil edilməlidir ki, cəmiyyətdə standartlar bərabərləşsin və bu standartlar bərabərləşəndə artıq deyək ki, hansısa bir o qeyri-qanuni, yax da ailə münasibətlərini zədələyən proseslər təkcə qadının davranışı üzərində təyin olunmasın bütünlükdə o məsuliyyəti hamı bölüşdü və bir də qadının iqtisadi müstəqilliyi Hı -hı. olduqca vacib amildir. Bu gün boşanmaları təsəvvür elə biz yeni nemət gəlib telefonlar. Hı. Məhkəmə sistemi ilə əlaqə saxlayın. Boşanmaların böyük yaşçılığı telefon mesajlarıdır. Telefonla əvvəllər mən elə bilirdim sosial şərtlərdir, iqtisadi vəziyyətin ağırlığıdır. Hı -hı. Yox Bu da var, təbii ki. Amma əsas məsələ telefondan doğru cahilcəsinə istifadə edən bir cəmiyyət. Bir mesajlaşma üzündən onlar lalə boşanmaya gəlib çıxır. Və bu boşanma amili də çevrədə baxırsan ki, dünənə qədər normal ailə sütunu olan insanlar demək bu sadə formada boşana bilirlər. Ona görə də bu institutu inşaf etdirməli və qadın məsələsinə münasibət tam dəyişməli. Bu mübarizə elədirsə çox davam eləyəcək. Yox, əlbəttə bu mübarizə davam etməkdən çox bu bizim taleyimiz məsələsidir. Və bu taleyi istəyiriksə ki normal şəkildə ə, biz uğura hmm. gətirib çıxara bilək, bu, başqa millətlərdən geri qalmayaq. Hmm. O ə, bahadır və sonada sonanın oxuduğu o kitabı Azərbaycan qadınlarının hamısı təklif formatında oxumalıdır ki, onları aldatmaq olmasın, onları əzmək olmasın, onları döymək olmasın, onların şəxsiyyətini alçatmaq olmasın. O kitab oxumayan qadın Khudayar bəyindöyüdü Zeynəb olacaqdı, başqa heç kim ola bilməz. Mən minnətdaram Safil bəy. Çox sağ olun. Oğurlar. Xanımlarımız, bəli, bu günlərin kişilərin böyük əksəriyyət həalda öz xanımına nəsə gözəl bir nəsə adam bilmirəm indi hər halda nəsə hədiyyə etmək istəyəcək. Əla, çox gözəl. Amma yaddan çıxarmaq lazım deyil ki, məs bizim xanımlarımız lazım bəyəndiyi kimi təhsilli, savadlı, dünya görüşlü olmalıdır mütləq. Bu əslində qalsa bizim özümüzə sərf eləyir. Çünki kişinin arxasında dayanan qadın nə qədər möhkəm, mətin, ağlı, savadlı olsa, kişi özü bir o qədər qabağa gedə bilər. Heç hansı kişi bunu istəməz ki, qabağa getmək kimi istəməz ki. Salamat qalın. Əsas odur.